Salam əziz tamaşaçılarımız, Lav TV Firdəişini davam etdirir. Sizinlə studiyada mənəm Əhfət Elmanqızı. Bir daha bayramınızı təbrik edirəm. 2023-cü il hər biriniz üçün uğurla, düşərliklə olsun, ruzlu, bərəkətli ilə olsun və elə dünyamız da sakit olsun. Studiyamızın qonağı astroloq Səbui Rəhmli və Səhbuhi bəylə biz 2023-cü ildə bizi nələr gözləyirsə ona cavab tapmağa çalışacağıq. Hoş gəlmisiniz. Salamcan. Mən Səhbu bəyə də təbrik edirəm. Bayramınız mübarək. Hər dəfə sizi ilin sonunda, ilin əvvəlində soruşuruq, nələr gözləyir bizim. Elə öncə bir başqa bir məsələlərdən danışaq, illərdən danışaq, sonra elə davam edəyərik suallarımızla. Və bu 2023 Tovşan ili idi. Və advandırla Tovşan ili, Pələng ili və müxtəlif illər var. İlan idi. Bu adların verilməsi nə ilə bağlıdır? Gəlin bir öncə bundan başlayaq, etimologiyası ilə başlayaq, kökündən başlayaq, sonra da davam eləyək. Çox sağ olun dəvəti üçün. Mən də sizi, Lav TV izləyicilərini və bütün xalqımızı yeni il münasibəti ilə təbrik edirəm. Qoy düşərlər olsun. Əslində elə sualınızdan da doğru ki, insanlar müəyyən bir zaman çərçivəsi qoyurlar özlərinə. Bu müddətdə bu işi görməli. Necə ki, o rüblər var, kvartallar var və qədim insanlarda görülüblər ki, hansısa bir zaman kəsimində, e, tutaq ki, 12 ildən sonra həmin zaman kəsimindəki hadisələr bir-birinə oxşardı. Uyğun gələn hadisələr olur. Görürsüz, el e, folklorumuza da keçib, el dilində də nə bilim qoyun ili, bərəkət ilidir, tutaq ki, meymun ili, xəyanət ilidir, xoruz ili siyasət ili, pələng ili müharibələr ili. Bu deyimlərə keçib. Demək ki, o, öncədən elmə əsaslanmasa da müşahidə aparıb görbəki bir qanunau yığımlığı var. Məsələn, ötən il sizlə bu studiyada da danışanda dedim, Pələngirlərində onda heç hətta Qazaxıstanda da hadisələr olmamışdı. Pələngirlərində iki dünya müharibəsinin hər ikisi Pələngirində olub. 100 illiyi müharibələr, isyanlar, çox böyük müharibələr olub. Yəni əsas dünya müharibəsinin ikisi də. Və gördüz yenə də o sözdən el arasında deyildi ki, hər il indi fırlandı, yenə gəldi Pələngirinə. İkinci dünya müharibəsindən sonrakı ən böyük bir müharibə Rusiya Ukrayna müharibəsi oldu. Ümumiyyətlə hər qitədə bu döyğə silahlanmağa qarşı durma, hər an bir müharibə ola bilər, çaxnaşma ola bilər. Yəni bu bunun xarakteridir. Amma pişik ilini o cür adlandırmırlar. Pişik sakit il adlandırılır. Pişik dovşan da deyirlər. E, Təmaşacılar çaşdırmasın deyə məsəl Çin dovşan ilidir. Əsas oradan götürürlər amma Yaponiya, Koreya, Vietnam digər ölkələr bişitdir. Şey e, i̇kisini deyənlər var. Bə bə də var. Yəni ilimiz dovşan ili də. Dovşan ilə il əsas bəli. götürək, bəli, e, dovşan ili. Və dovşan ilə e, sakit ili, sülh müqavilələrinin bağlandığı ildi. Amma e, pələng o qədər dağıdıcı olur ki, ilin e, adətən belə deyirlər müşahidələr, ilin ilk 3 ayı, bəzən 4-cü aya da keçir ki, pələngin dağıtdıqlarını hələ qurma prosesdə. Elə bir pələngin həritsisi izi hələ ilk 3 ayda davam edəcək. Belə bir təsəvvür var. Təbii ki, indi bu dəqiqə müharibə Ukraynada dayansa da onun fəsaddlarını bəlkə də illərlə aparmaq olar, amma hər halda hələ ki keçid keçid o davam edəcək. Amma bu illərində e, xaq hakimiyyət arasında ziddiyyətlər daha çox müşahidə olunur ə e, bu oyunduruq altında qalan dövlətlər, e, müstəmləkə altında olan e, xeyli dövlətlər məsələn çünki təkçi astroloqiya ödəmir onu. Tarixi xronologiyada baxıram ki, təkcə dövşan illərində olan hadisələrə baxıb ümumi nəticə çıxarırlar da. Məsələn, Barsan hansısa bir ildə çoxlu zəlzələlər olubsa, hər o dövrdə düşünürsən ki, ehtimal var, yax da təyyarə qəzaları Amma bu mən baxdım 1000-ə qədər bəlkə də 1200-ci ildən üzü bəri dövlətlərinə baxanda görürəm ki, xaxhaların isyanı, məsələn, Lənkaran'da isyan olub Rusiya müstəmləkəçilərinə qarşı, Avropada olub, çoxlu dövlətlər müstəmləkədən çıxıb Hollandiyanın, Fransanın, sonra İngiltərən müstəmləkəsindən çıxıb ayrıca bir dövlət olan insanlar belə deyil, belə deyim, ərazilər olub indi güman edirəm ki, günə Azərbaycan da o sıraya düşəcək bu il. Yəni belə kimisə o hətta Avropa mərkəzində də qopmalar olub. Avstriya, Macaristan idi, ayrıldılar. O da məs dövüşən ilində olub. Yəni bu bu kimi hallar xarakterikdir. Sonra e, süni qəsdərdə daha çox siyasi lider deyəndə daha çox mənfi istiqamətdə işləyənlərə qarşı olur. Ən, hansısa bir terrorçu, hansısa halqa zülm eləyən ə, bət, siyasətçilərə qarşı sui-qəsdlər də çoxdur. Bir 20-dən çox bu zaman kəsimlərində müşahidə etmişəm. Bu da ə, təsəvvür yaratmağa imkan verir. Amma daha çox ana xətt orada sülh müqaviləsi idi, quruculuq işlərdidi. Bax belə bir ə e, haldır. Onda gözləyək ki, 2023-cü il bu il Azərbaycanla Ermənistan arasında da sülh müqaviləsi imzalanıla bilər. İmkan vermirlər. O elə kimin 2022-də də ola bilər də, amma elə razılığa gələn kimi birini Fransa çağırır, bir Rusiya çağırır, sonra da Ermənistanı təcridlər. Sanki buna imkan vermirlər. Əslində o Zəngəzur mən hətta proqnozda düşünürdüm ki, 2023-ün sonlarına qədər Zəngəzur dəhlizinin açılma ehtimalı böyükdür amma yəni əslində o asandır amma İran da oradan müdaxilə elədi. Amma 2023-dən o tərəfə qalmayacaq. Hətta Zəngəzur də hesabı 2023-cü ildə açılacaq. Hətta prezident özü də proqnoz verdi ki, yəni. 2024-də artıq o işləyəcək. Demə, mən də deyirəm ki, 2023-də artıq o hazır olacaq ki, 2024-dən işləyəcək. Yəni Azərbaycan üçün uğurlu il saymaq olar. Bəli, əlbəttə. Yəni Həm Zengizovun özü də əsas insanları, məsələn, sülh müqaviləsini imzalaması və əsas insanları da düşündürən həm bu istiqamətlərdə, həm də onların sosial durumu da, sosial vəziyyətləri də ki, onların sosial vəziyyətində hansısa bir dəyişiklik olacaq, olmayacaq. Bu da Ya və insanlar ən çox, çox Qarabağna var, hətta ötən ildə də deyirlər bu il müharibə olacaq, olmayacaq. Bu dedim ki, olsa, olsa, olsa antiterror əməliyyatı olacaq. Düzdür, xain təxribat oldu bir gündə 50 şəhid verdil sentyabrda. Bəl, 1380... Amma o da müharibə demək deyil də, yəni təxribat kimə terror kimlərlə müharibə odur qarşı-qarşıya vuruşasan 44 günlük savaş kimi. Amma yəni bu üzümüzə gələn idi. Ümumiyyətlə müharibə etməli bir güc e, deyə bilmərəm. Yəni ki 23-də bu ildə müharibə olmayacaq. Hə, mən və izləyicilər daha çox Qarabağla bağlı soruşurlar. Mən həmişə şey deyirəm, Xan Kənd, Ağdərə, əskərən, Xocalı ilə bağlı e, hər halda birsə hesablama apanmışıq. Mənim narahatçılığım yoxdur. Bir az o Zəngəzur dəhlizinin gübənməsindən narahatam qorxmıram. Yəni narahatam. Biraz bir an tez olsa daha gözəl, e, belə deyim, dövrana qədəm qoyarıq. O mahiyyətini çox adam bilmir. O vaxt da deyirdilər Bakı-Ceyhan nə, nə olacaq ki? Amma görsən ki, dünyanın artıq diqqət mərkəzində oluruq, qorunuruq müəyyən mənada, güclü dövlətlər tərəfindən, məsə o kəmərə görə. Əlbəttə. İndi bu Zəngəzur dəhlizi də ondan da gücdür bir trilyonların axıb getdiyi, gəlir gətirdiyi bir e, xəttdir və onun da bizə təbii ki, əhəmiyyəti böyük olacaq. Və Deyilə. burada diqqət çəkə məqam. Bəli, 2023-cü il ə, həm də deyirlər ki, asan olmayacaq. Yəni bunu həm də siz deyirsiniz ki, Məhəl asan deyir. il olmayacaq. Yəni bir ə, təzadlar da ola bilər burada, toquşmalar ola bilər dünyada mə nazərdə tuturam. Çünki Rusiya-Ukrayna müharibəsi davam edir və gələn ay, fevral ayının 24-ü 1 il tamam olur ki, artıq müharibə gedir və bu müharibənin necə nəticələnəcəyini də düzdür, rus astroloqları belə bir açıqlama verdilər ki, nüvə müharibəsi olmayacaq. O, çünki bununla da bağlı belə bir fikirlər var idi, amma bəziləri də deyirlər ki, ümumiyyətlə bu müharibə Ukraynanın qələbəsi ilə başa çatacaq və yay aylarında Ukrayna Kırım'ı da işğaldan azad edəcək. Həqiqətən də bu astroloqların, ayrı-ayrı astroloqlardan gələn fikirlərdir. Sizin fikrinizi öyrənmək istəyirəm. Azərbaycanlı astroloq nə düşünür bu Ukrayna ilə savaşı ilə bağlı? Sizin sizin kanalda da dedim ki, nüvəsiz dünya müharibəsi başlayıb, nüvəsiz. Nüvə artıq onun təhlükəlidir. Ayrı-ayrı öz fərdi kanalımızda, çıxışlarda da demişəm. Nüvəsiz dünya müharibəsi və nüvə silahı istifadə olunmayacaq. Yəni 2023-də də bu, lap belə qısa götürsək, 2023-də də bu hal olmayacaq və düşünürəm ki, may ayında artıq müharibənin bitməsinə şahid olacağıq. Çünki həm astroloji cəhtdən, həm də artıq mənim Ukrayna ilə sıx əlaqələrim var. Artıq may ayına layihələrin başlanması özə halında döyüşgedən yerlərdə belə artıq pullar ayrılıbsa demək ki, onu bilirlər nə vaxt olar. Əslində hansısa bir qüvvə bu müharibəni bəlkə də tez bitə bilərdi hansısa formada, amma uzatdılar. Görürsüz, Ukrayna bir az silah dəstəyi verirlər, irəliləyir, sonra silah dəstəyini saxlayırlar, Rusiya irəliləyir. Sanki burada e, voleybol topu kimi e, oynayırlar. Qələbə Həsa... kimin tərəfində olacaq? Qələbə Ukrayna tərəfində təbii ki. Mən o vaxtda həmişə deyirdim ki, Qarabağ heç vaq Ermənlərinin olmayacaq müstəqil olmayacaq, Azərbaycanə qovmayacaq. O vaxt ironik yanaşırdılar. Hətta Şuşanın görə, Qulağın divinin görəsən Şuşanın gündə belə deyənlər. Tək mənə yoxdur o barədə danışanlar. Amma bu gün o hal yoxdur. Yenə də Ukrayna barədə də onu deyə bilərəm ki, nə Donbas, nə Kırım, heç va Ukraynadan qovmayacaq. Və burada diqqət çəkən məqam, təbii ki, Ukrayna ilə bağlı danışdıq, amma başqa ölkələr də var ki, sanki dünya düzəni formalaşır, yenidən qurulur dünya. Çünki ayrı-ayrı ocaqlar görürük, münaqişə ocaqları görürük, müharibə ocaqları görürük ki, bunlar da vəziyyət necə olacaq? Məsələn, deyək ki, Yunanıstanla Türk arasında hər zaman münasibətlər gərgin olub və bu kulminasiya. Kulminasiyamız 2022-ci ildə də kulminasiyin pik həddinə çatdı və bu ayrı-ayrı şəxslərin ultimatumları, yəni rəsmi şəkildə ultimatumlar verildi. Burda vəziyyət necə olacaq? Təbii ki, Amerikanın burada maraqları var. Yunanıstan adalarını silahlandırır və Türkiyəyə qarşı silahlandırır. Məqsədi də nədir? Türkiyəni biraz zəiflətmək və bu məsələ var. Başqa Hindistan, Pakistan var, Tayvan, Çin var. Yəni münaqişə ocaqları var. var, çoxdur. Yəni elə İran'da baş verən hadisələr var, İranın özü var. İstəyirəm bu barədə yəni, də bir qısaca da olsa bir proqnozunuzu deyəsiniz ki, nələr baş verəcək? Başqa bir biz bu illəri müharibəni e, görəcəyik məsələsi. Tür türkiyədən Türkiyədən başladı. Yox, sakitildi dedim ümumi tendensiya belədir, amma Türken görürsə, indi məndən də soruşurlar kim olacaq prezident? Mən namizədləri bilmirəm. Bəli. Qılıçtaroğlu ilə parallelli apardım, hesablama apardım. Qılıçtaroğlu uda bilmir Ərdoğanı. Akram İmamovloğundan bircə addım geridə idi, o da həbs olundu. Yəni başqa elə bir namizəd yoxdur. Yəni bu bəlli olan, bu gün hamıya bəlli olan namizədlə yarışsa, Ərdoğan udur. Yəni belə demək olar ki, udur qafəl kimsə çıxar, tutaq 6-lığın bir dəstəklədiyi bir namizəd də ola bilər, biz bilmirik. Mən mən ancaq hesablıyıb deyirəm, bədahətən yox. O adamlar hələ ki yoxdur. Bax, bugünkü gün üçün ə, Türkiyədə meydanda olan ə, siyasi rəqiblərini üstəlidir Erdoğan. Erdoğan da udursa, orada söhbət Yunanıstanla onun arasında olan müzakirənin əsas ə, belə deyim, episentri əsas o mənbai neftlə bağlıdır, dənizdə tapılan neft və qaz yataqları ilə bağlıdır. Ərdoğan əgər seçilərsə bu qarşı heç bir müharibə olası deyil. Ümumiyyətlə Yunanıstanla Türkiyənin iki NATO dövlətinin arasında müharibə olacağı məntiqlə də uyğun gəlmir. O, o, o doğru deyil. Nə digər ölkələrdə. Digər ölkədə daxili Çində hazırlıqlar, daxili çaxnaşma eləməyə böyük ehtimalla e, orada daxili e, yaz aylarında daxili çaxnaşma olacaq, amma müharibə ehtimalı yoxdur. Yəni Hindistan-Pakistan Hindistan, arasında da elə Hindistan, bir var və görüş. Hindistanla da yox, gözləndir. əslində Pakistan. Ə... Müharibə əhvalı olmuyor. Yoxdur, elə bir mən inanın ki, o belə deyim, bu dövşən illərində elə bir qeyri-adi müharibə, 3 gün, 4 gün belə atışma olub. Çünki Hindistanla Çin sərhədində də təxrizat kimi olur. Məsələn, bu il bir gündə 14 Çinli askeri öldürüldü hindistanlı separatçılar tərəfindən Pakistanla müəyyən hallar olur terror olun bu amma müharibə başqa şeydir də müharibə daha qlaba yəni bu olası deyil hətta o Pelosi gələndə Tayvana hamı bel həyəcandı dedim yoxdu o münaqişə həmin Ərefədə yoxdu münaqişə və Çin də heç bir reaksiya göstərmədi göstərdi amma o, o dərəcədə yox hərbi təlim keçdi və salam Və diqqət çəkən məqam təbii ki, dünyadan danışırıqsa, bizim həm də diqqətimizi çəkir ki, bu proseslər nə ilə nəticələnəcək? Bunu hər, hər kəs gözlüyür, bir ümidlə gözlüyür ki, heç kəs təbii ki, dünyada müharibə istəməsin. Həmişə həm. sülh olsun, əmnəmanlıq olsun. Çünki müharibə fərqi yoxdur, hansı ölkədə olursa olsun iqtisadi təsirləri də olur. Yəni necə ki Rusiya-Ukrayna savaşı oldu, Azərbaycanın da iqtisadi təsirləri Ər. oldu. Yəni Azərbaycan da yan ötmədi. Amma bizim Azərbaycanın qonşusu, canıb qonşusu da var, İran da var. İran'da da vəziyyət bildiyiniz ki, keçən il, 2022-ci ildə sentyabr ayından başladı orada etiraz aksiyaları və davam edir. Həbslər var, edamlar var, insanlar həyatlarını itirirlər. Orda nələr baş verəcək? İran bütövləşəcəkmi? Ümumiyyətlə bu proseslər İran'da hakimiyyətin devrilməsi ilə nəticə olacaq mı? İrandan nə gözləyək? Eee, biraz o təbii ki, mən də e, yaradıcılığımın ana xətti elə Cənub Azərbaycanlı, bütün Azərbaycanlı turandır. Mən hamıdan çox istəyirəm, amma hələ ki İranın bölünməsini 2023-də görməyəcək. Amma 100% yüz orada hakimiyyətmi deyim, sistemmidim dəyişəcək. Yəni yumşalma artıq e, ilk addım olaraq təxminən 1 ay qabaq əxlaq polisləri var olundu. Artıq qadınlar demək olar ki, baş açıq gəzirlər. Bəzi acığa, bəxsi, o da Tehran'da, Təbrizdə ində olanlar bilir, saçı burdan açıq qoyurlar. E, ancaq o dini şəhərlərdə qumda, məhşətdə tam bağlanırdılar. İndi daha açıq, hətta e, elə yaylıqsız indi qış aylarda təbii ki, başlarını örtməlidə, ya papaq heç olmasa qoymalıdırlar, amma açıq. Əxlaq polisi ilk addımda amma insanlar buna kifayətlənmədi. Çünki ee insanların etirazı təkcə hicaba qarşı değildi. Sosial problemlərə, siyasi problemlərə, özgürlüyə görə idi daha çox. Və bu da yəni idarəetmə sistemi demokratikləşəcəyini az alıb kəsir, amma bir qədər yumşalmalar olacaq, federativ olacağına əminəm. Federativ federasiya bölünmə İslahatlar olacaq. İslahatlar, islahatçıların üstünlüyü olacaq. Rejim dəyişməyə dəyişəcək də demək olar. Mən düşünürəm ki, yəni o, çünki qəriyə yox, yoxdur və xalq da geri çəkilmir. Mən hər gün Təbrizlə, Zəngəcandan, Ərdəbiləndən əlaqələrim var və öldü var, döndü yoxdur deyirlər. Və ilk dəfədir ki, bu qədər insanlar ayaxlanıb, xüsusən də təkcə Türklər, Bəlucular, Ərəblər yox, elə Farsların özü də etiraza qalxıblar ə e, şəkillik dəfədir ki, Xumeyninin, Xamneyinin şəkillərini yandırırlar və e, islahat tələbi ilə bax belə. Və burada diqqətimizi çəkən nə oldu? Mənim diqqətimi çəkən siz özünüzün YouTube kanalınızda Özünüz astroloq kimi proqnoz verdiyiniz halda siyasətçilərdən siyasi proqnozlar alırsınız. Bu nə məsələdir? <laughs> özünüzə inanmırsınız özünüzə? İstefa vermişsiniz bu işi sizdə Yo. yoxdur. <laughs> nədir? Və mənim üçün maraqlıdır həm də o, o siyasətçilərin proqnozları, onlar hansı proqnozlara gəldilər? Üst üstə düşdüm sizin proqnozlarınızla. E, yəni də siz indi xəbər aparıcısınız, hər gün qonaqlar qarşılayırsınız. E, valla həm proqnoz verir, bildi bilmədi. Yanlış çıxanda da heç boyun almır amma 100 dənə deyib biri doğru çıxanda görsən mən o vaxta hələ demişdim, mən o vaxt demişdim belə-belə deyirlər və mən belə bir layihə də deməyə ular e, siyasi liderlərdən, tanınmışlardan belə açıqlamalar alıram, e, elə şeylərdir. Mən bilirəm belə olmayacaq. Məsəl İran bölünməsini deyənlər var, nə bilim e, Rusiya Putin ilin 1-ci yarısı gedəcək bu il kimi vermişdə nə bilm, falan-falan belə deyənlər var, ə, amma nəyə əsasən deyirlər, onu mən anlaya bilmirəm. Mən istifadə bilmirəm. Mənim yaradıcılığım gözlənir. Yəni göz onlar dedikləri doğru deyil. Yəni onların siyasi təklifləri doğru deyil. Hansı ə, biz siz o ümumi xətti biz bilirik deyə. Ə, heç olmasa 60% etimadlan. Amma görürsən, tamam. Bəzən insanlar öz emosiya və arzularını proqnoz kimi deyirlər. O vaxt ə, Qarabağ müharibəsi, o atəşkəs olanda bizdə çıxmışdı proqnozçular bu il Ermənistan dağılacaq, zəlzələ olacaq, bir dənə erməni qalmayacaq, nə bilməyənə. Bu biraz o qarışıqı və arzuları proqnoz kimi verdilər. Amma o proqnoz soxqanıdır. O vaxt e... inanmadığınız halda niyə proqnozlarını alırsınız ki? Yox, açıqlamalıram. Ümumiyyətlə e, sırf e, proqnoz istəmədim. Deyirəm ki 2022-ci ilin təəllü və 2023-ün ehtimalları sizin üçün nə olar? Qarabağla bilə? bağlı qəşəng şeylər də deyirlər. Qarabağla bağlı Zəngəzurda hamsı bir məna verir ki, Zəngəzur dəhlizi açılacaq. Bunla üst üstə düşür sizin proqramınız. Hə, üçün. belə belə deyənlər də var. Mən istifa verməmişəm. Sadəcə bu il çatdıra bilmədim. Həm də bəzi məqamlarda yenə də Mərdoğan qəfil indi desə Mərdoğan seçiləcək. Bəlkə sabah o altılığın yaxda başqasının biri çıxdı. Amma indi hələlik böyük ehtimal var Erdogan. Amma Erdoğan bugünkü məndir. Amma e, başlığa da çıxsa ki, Erdogan prezident seçiləcək, yayda mənə deyəcəyəm bəs deyirdi Erdogan. Bəs indi gəl izah elə. Belə belə şeylər də var. Və 2023-cü ilin başqa proqnozda kriminogen durum necə olacaq Azərbaycanda? Çünki bilirsiniz, 2022-ci ilin son ayları, son günləri, ayın əsına qalsa son günləri dekabr ayı Naxçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbovla bağlı oldu. Onun istifa xəbəri, onun haqqında məlumatlar və sonra Naxçıvanda baş verənlər və bu proseslər getdi. Vasif Talıbova gələnər çox oldu. Məaliyyət naziri də getdi. Köprü rəhbəri Rövönə qaldım. Çox, çox, çox oldu il. və 2023-cü il, bu il gözlənirmi bunun ardı olacaq mı və daha hansı səsküllük gözlənirmi ki, səsküllü bir gediş? Əlbəttə, elə sizdə keçərlik verilişə baxsalar, orada da iki yerindən tərpənməz yerinə qopmaz məmurun ıı, uzaqlaşacağını. Yəni elə adamlar var, bilirsinizsən ki, tutula bilər, çıxarda bilərlər. Elə məsələn kim inanardı ki, Rövönəq Abdullayevi çıxardılar? Yaxud da ıı, Vasif Talibov gedə bilər. Vasif Talibov Gömrüyün rəhbəri adını unutmuşam. Gömrük ıı, general Mehtiyev. Mehtiyev, hə, Mehtiyev. Hə, hə, həmən o, məsələn, o, o o hallar bu üzümüzə gələn ildə. Çünki o rəqib belə deyək, hakimiyyətin xoşlamadığı, hakimiyyətə müqavimət göstərən belə deyim, o məmurların ən güclüləri e, zərərçiləşdikcə hakimiyyətin əli də güçlənir. Artıq digərlərə özü o həm də qoruyuram də onları zərərçildirmək asandır ə e, gələn il bu proses daha sürətlə gələn deyəndə artıq yəni hə mən astrol astrolomik deyil, yəni astronomik idi. Yox, yanvarın 22-si Çin qarauskopu ilə, bizdə o qədim Avesta qarauskopu ilə martda dəyişir. Amma Çinə görə həm də dilimiz öyrəşdi. Hələ ilət təzə keçmiş. Ona görə gələn deyirik. Hə, e, bu daha sürətli olacaq, amma təki bütün bu işdən çıxarmaların, o korrupsiyanı yaran zərərlişdirməsin, xalqa da bir xeyir olsun. Doğru. Bu qamı deyir tuturlar, nə olsun, rüşvət xor məmuru tuturlar, amma yenə də əhalilədir, başçını həbs edirlər. Heç bir dəyişiklik yoxdur. İnsanlar haqlulara. Və orada ki, vəzifədən gedirlər, heç nə dəyişmir. Onların oğurladıkları, dövlətdən oğurladıkları dövlət nəfinə, dövlət büdcəsinə geri qaytarılmalıdır ki, buna da bir sadə insana bir xeyri dəyisindir. Hə, o da heç bir xeyir deyil, əmir belə, amma e, yəni çox ağır və sizə də e, Neçə illərdir sizlə danışanda həmişə deyirəm, YouTube-da da var, əziz izləyicilər baxa bilər. 2023-cü ildə dünyanın təmiri başa çatacaq demişdik. Və dərdən də 91-ci ildən istirin dağılması ilə başlayan bu proses 2023-də bu tamamlanacaq. Və bu dövşan illərində baş verən hadisələrin böyük əksəriyyətinin baş aktyorlarından biri Rusiyadır. Amma Bu dəfə Rusiya düzdür Qırğızstanı öz tərkibinə qatıb Sevastopolı işğal edib, amma daha çox uduzduğu məqamlar var. Finlərlə döyüşdə uduzub, Sevastopoldan o işğal da həmin vaxtda, 12-ncinin sonra artıq oranı tərk edib, e, Rusiyanın özündə olan o belə deyim isyanlar, Rusiya hökumətinin e, istefa etməsi falan. Bunların hamısı dövüşan iylərinə, çünki yəni Rusiya zərb altında qala biləcək bir il olub bu, dovşan illərində və buna da nəzər salan da məntiqlə düşünsək elə e, gələn bu da daha doğrusu bu il 2023-cü ildə də belə bir ağibəti görəcəyik. Görməsək də arzulayaq ki, görək. Təşəkkür edirəm. Sağ Çox sağ olun. Və əziz tamaşaçılarımız, bir daha xatırladım ki, bizim studiyamızın qonağı astrolog Səburi Əmli idi və biz bu ilin proqnozunu eşitdik ondan. İnşallah ki, ilimiz uğurlu olar. Sağ olun, salamat qalın.